Ermənistan baş naziri vəzifəsini icra edən Nikol Paşinyan ictimai televiziyanın efirində seçkilərlə bağlı keçirilən debatda Ermənistanın Qarabağın müstəqilliyini tanıması ilə bağlı açıqlamalar təhlükəlidir və bu müharibə səbəbidir ifadəsindən istifadə edib. Paşinyan rəqiblərinin Ermənistan hökumətinin 44 günlük müharibə zamanı Qarabağın müstəqilliyini tanımaması ilə bağlı ittihamlarına da cavab verib. Stat, çox maraqlıdır. Bizi qınayırlar ki, mənim dediyim açsaq Ermənistandır ifadəsi müharibəyə təhrik etdi. Amma indi həmin adamlar soruşur ki, niyə Arsaxı tanımırıq? Onlara görə o cümlə müharibəyə gətirib çıxarmışsa, Arsaxın tanınması müharibəyə səbəb olmayacaqdı mı? Bu gün də tanınma məsələsini təkrarlamağa davam edirlər. Hesab edirəm ki, bu mövqe müharibəyə gətirib çıxara bilər statın sonu. Göründüyü kimi Ermənistanda Qarabağın müstəqilliyinin tanınması ilə bağlı məsələ yenidən aktuallaşıb və bununla görəsən hansı məqsədlər güdülə bilər? Söylənən fikirlərlə bağlı politoloq Rəşad Bayramov Bakı xəbərə bildirib ki, Ermənistanda Dağlıq Qarabağın müstəqilliyini tanımağa çağırışlar hər zaman olub. Xüsusilə də işğal dönəmində bu məsələni daha tez-tez gündəmə gətirdilər. Ermənistanda müxtəlif partiyalar bu məsələni aktuallaşdırmağa, hətta parlamentdə səs verməyə çıxarmağa çalışıb. Bu vaxta qədər Ermənistan hakimiyyəti parlamentdə Dağlıq Qarabağın müstəqilliyi ilə bağlı sənədi səs verməyə çıxarılmasına imkan verməyib. Bunun isə iki səbəbi var. Birincisi, Ermənistan hakimiyyəti anlayıb ki, Dağlıq Qarabağın müstəqilliyini tanıyarsa, bu Azərbaycanla danışıqların dayandırılması anlamına gələrdi. Bu zaman rəsmi Bakı Dağlıq Qarabağın müstəqilliyini tanıyan İrəvanla danışıqlar aparmayacaqdı. Bu isə artıq müharibəyə aparan yol idi. İkinci səbəb isə odur ki, İrəvan Dağlıq Qarabağın müstəqilliyini tanıyarsa, Ermənistan beynəlxalq aləmin o cümlədən Rusiyanın dəstəyini itirəcəkdi. Azərbaycan BMT-də məsələ ilə bağlı səs vermə tələb edəcəkdi və bütün dövlətlər yenidən Azərbaycanın ərazi bütövlüyünə və suverenliyinə səs verməli olacaqdı. Hələ mövqelərinin güclü olduğu vaxtda belə düşünübsə, indiki halda vəziyyət daha kritik ola bilər. Bu baxımdan da təklifi yersiz saymaq olar. Sadəcə bu cür həssas mövzularla rəqiblər özlərinə seçkidə tərəfdar toplamağa çalışırlar.